Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yevlaqda ağır yol qəzasında ölən Elnur Abdullayevin nişanlısı ilə son görüntüləri yayılıb. Biqaz Baku TV-yə istinadən xəbər verir ki, videoda 28 yaşlı gəncin sevdiği xanımla xoş anları yer alıb. Bugün Elnur Abdullayevin nişanlısı ilə qız toyu olacaqdı. Lakin o, ötən gün Yevlaqda baş verən ağır yol qəzasında həyatını itirib. Elnur toyu ilə əlaqədar Şəkiyə gedirmiş. O rayonun Böyük Dəhnə kənd sakini idi. Xatırladaq ki, ötən gün 28 yaşlı Elnur Abdullayevin minik avtomobili yük maşını ilə toqquşub. Nəticədə o aldığı xəsarətlərdən dünyasını dəyişib. Allah rəhmət eləsin.